sazı aldı sinəsinə. Görək, görək nə deyir. O zaman elə Aşıq Namikdən bir mahnı alaq Firuzə xanım üçün. Gəl bura, gəl bura. Sən yanıma gəl. Sən yaxınıma gəl. Sən otur burada. Oh, bax saç da qırıldı bax. Sən gözə bax. Xatada qalarıq. Sonra Gülarə azaflayın gərək sazın gətirəm verəm sənə. Gözə bax. Gözə bax. Həyəcandan da görək. Ondan da. Bunu oynadı. Bu qırıldı. Getdi yerinə. Getdi bu yerinə. Gəl. Gəl Hamansan. Firuzəni görüb oyun çıxardır burada deyir belədir. Mənim fikrim qalıb sazın yanında. Həqiqətən nəsə oldu saza, yoxsa yox? Düşdü mü nəsə? Deyən görür, məsələn, nə anar, nə? Deyəcək ki, əsas sazdan sazın qiyməti yoxdur. Nə dansan, maşından bahadır saz. Yaxşı ki, o lapu qədim bunu. Tüm qələdir. Onu qoymuşsan oraya, kişi bağır o baxsın da, gözlərə baxarlar da, qalıbı çıxır. Gəl kişinin qabağına, qızın qabağına şey qoyur ki, baxmaq. Yox, saz da özün oxşayıb, elə nəsə bir yaxşı bir dənə xanım görən kimi o da titriyir elə, maşallah. Mən təcrübəndirmək bir dəqiqə çox çətinməsin. İki il bundan qabaq olardı, indi... Sənin nə yaşın var ki, maşallah. Sənin 90 illik yübləyin də olacaq. Bax, Almaz Orucovaya da demişəm bunu. Sevda Yahyayvaya da bunu demişəm, Niyamətdin Musayevə də. Siz qocalmayacaqsınız heç yox. Onlardan biri də sənsən.